sən o evlərə girindi. Gör orada it yaşaya. İmanovlar ailəsi 30 ilə yaxındakı Sumqayıt şəhəri 26-cı məhəllə bina 3868-ci zirzəmisində yaşayır. Evin cəmi bir pəncərəsi var ki, o da evi hava ilə təmin edə bilmir. 30 ildir buranı aldım. Burada heç bir şərait yoxdur. Valla buranı almışam, mən dırnağını dikirəm. Özüm düzəltmişəm, xala qova, hara gedərdim. Bu da getdi, əskəriyə gəldi, böyrək atqaz oldu, qadan alın. Mən də gəldim, öz böyrəyimi ona verdim. Allah Mehriban xanımı da canı sağ eləsin, bala, ilhamın da. Onlar mənim, İlhamın məktubu ilə, qurban olun, prezidentin məktubu ilə mən əməliyyat olmuşam. Yoxsa mənim 50 min pulum vardır. Naxçıvanda gedib əskəriyə, xala qurban. Xəstəlik zadı yoxdur. Gələndən sonra bu zad çıxdı xəstəlik. Mənə də həkimlər sual verir. Xəstə uşaq əskər gedir. Dedim, mənə sual verməyib. Vayankomada işçilərə sual ver. 10 dəfə yoxlanılıb. Bir uşaq da aparmışsınız. Bu niyə xəst olmaq? Xəstini niyə aparırız əskəriyə? Tək ana qalmışam damın altında bala, burada. İmkanım olmadı, gəldim buranı aldım da, qadan aldım, məsələ gedərdim. Ailənin yeganə gəliri 1-ci qrup 50-li olan İlqar İmanovun təqaüdüdür. Dəfələrlə Sumqayıt şəhər icra hakimiyyətinin başçısı ilə görüşmək istəsə də, onu icra hakimiyyətinin işçilərinin qəbula buraxmadıqlarını iddia edir. İlqar İmanov işləmək istəyir, amma deyir ki, ona 50 il olduğu üçün iş vermirlər. Ancaq pensiya alam dövlətdən, müavinət visi 250 manat 1-ci qrup 50-lən. Harada müraciət eləmişəm, işə də götürmürlər. Deyirlər ki, 1-ci qrup 50-lər işləyə bilməz. Bağban belə məni götürmürlər. Mən demirəm ki, mənə yüksək vəzifəli bir iş versin. Heç olmasa bağban işləyim, yaşıllaşdırmada işləyim, ağac suluyum, becərim. Heç yerə götürmürlər ki, 1-ci qrup 50-sə işləmək hüququn yoxdur. Bəs necə dolanırsınız? Bir o pensiya ilə bala vallahi. Ancaq elə təqaüd. Heç mən də pensiya çıxartmırlar pensiyaya. Deyir, sənin hələ yaş yarımı çatmır bala. 61 yarı 6 ayda o tərəfə sən çıxacaqsan. Bəs 250 manatla bala, yoldaşı da var. Siz də bağışlayın, bu dəqiqə barışıya qoyub gəlmişəm. 4 nəfər 200 manatla dolanar bala. Vursunlar, baxsınlar da kompüterə. Mən yalan demirəm ki. Burada nə var, mən salladım, qadan alın. Gələndən bu vəziyyətdir. Burada da tay halım yoxdur, xala qurban. Oranın suyu bir yandan, hər yanından bitkə. Birin yazığı gəlir, o haqardır. Birin yazığı gəlir. Quranı yalan deyirəm, bala, bir gözdən olun. Ağardıram, nə olsun ki? Bu deyə bitkə qaz içini qoymuşdum ki, qaz çıxsın bir yetimlərə yeməkliyim, bir uşaqdır. Onu da gətir kubiklərdi. Qonşu palkonu. Deyir, yox, mən burada üşüyürəm. Mən yuxarıda üşüyürəm. Deyirəm, bir sən orada üşü, mənim imkanım yoxdur, mən hala getməliyəm. Mən də qaçqınam, verməzdən qaçqınayım, hala getməliyəm. İmkan yoxdur, gəl girmişəm də. İmkanı ona xala qoyma, gəl burada yaşayam. Dəfələrlə mən bax Sumqayıt İcra Hakimiyyətinin qəbuluna da getmişəm. Orada işləyən işçilər heç bir qəbula yazmırlar. Hamısı deyir ki, bir bəhanə ilə problemi de həll eləyəcək. Bir dənə onu bilirlər ki, zirzəmi yaşayış yeri deyil, qeyri yaşayış yeridir. Deyirəm, bəs qeyri yaşayış yeridir. Sayğac və işığa sayğac var, qaza sayğac var, telefon var, internet var. Bütün kommunallara ödəniş var, hamısı kartla. Necə olur, bəs onda da yaşayış olmasın da, yaşayış yeri sayılmasın. Yazmırlar məni başçının qəbuluna. Məsələ ilə bağlı Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəzovla əlaqə saxlamağa çalışsaq da Zakir Fərəzov zənglərimizə cavab vermədi. Xala qurban, tələbim oldu ki, məni bir yerə buran çıxasınlar, bir yerə yerləşdirsinlər də qurban olun. İstəyir bir, nə bilim, bir saat torpaq versinlər, ya bir ev alsınlar versinlər. Nə var kimi qadan alım, indi sən də mənim balam. Mən 2-3 ilə ölüb gedəcəyəm, düzdürmü? Və bu yetimi ilə burada məni təkrar, o da yaşamalıdır suyun içində qadan alın. Petondur, daşdır, sən o evlərə girindi. Gör orada it yaşayar. Təzəgül İmanova ölkə başçısı və vitse prezidentdən kömək istəyir. Hörmətli prezidentimiz İlham Əliyev, sizdən axır dərəcədə xahiş edirəm. Mən birinci qrupa əlin anasıyam. Mənim nəzərə alın, bu zicləmədən məni qutarın, qurban qurban.